Taşkentdə keçirilən bu konqres çox tarixi əhəmiyyətlidir. Yəni bir çox baxımdan. Belə ki, konstitusiya bir çox dəyişikliklər oldu. Yəni neçə il bu güləş ümumiyyətlə yaranandan onun yeni bir loqası bir gün artıq qəbul olacaq və loqo ilə da bağlı çox əhəmiyyətli artıq güləşdə olan o dəyişikliklər öz təsdiqini tapdı və ən son da yeni deyəndə artıq 2 ildir bunu əvəz eləyirdi və prezident seçildi. Avropa oyunlarına gələndə qeyd eləmək istəyirəm ki, artıq o bildiyiniz kimi ilk bizdə bir problemlər var idi ki, 6 çəki ilə hər istəyirlər güləşçilərimiz orada iştirak eləsin. Artıq bizə 8 çəkilərlə icazə aldıq ki, Avropa oyunlarında bütün növlər, həm Yunan-Roma, həm sərbəst, həm qadınlar 8 çəkidə çıxış eləyəcəklər. Bu da bizim üçün çox önəmli idi. Çünki mən hesab edirəm ki, bu addım belə bir bizə bir zəmanət verir ki, gələcəkdə inşallah o bir Olimpiya oyunlarında da 8 çəkidə çıxış eləyək. Çünki idmançılar üçün və güləş üçün bu çox əhəmiyyətlidir. O baxımdan ki, o çəkilən ki, hansı ki, Olimpiya kateqoriyalardır, orada inkişafın və ümumiyyətlə bir baxımlığın bir problemlər yarana bilər gələcəkdə. Yəni, qabağımızda belə bir məsələlər durur və bu baxımdan Avropa oyunlarında 8 çəkinin artıq çıxış eləməsi əlbəttə çox önəmlidir. Valla, biz nostalji bir idi. Yəni, bu yaranandan fila kimi indi tanınmışdı. Bildiyiniz kimi, yəni, bu son qərarlar da artıq büyünləri tək belə, necə deyim, klassik bir güləşdir. Büyün artıq Pankrationda, Grapplingdə artıq bu güləş növləri də filaya aiddir. Ona görə bəlkə də bu zəruriyyətdən gəlir ki, yəni bunu Beynəlxalq Olimpiya Komitəsində tələblər üçün, yəni bu güləşlər birləşsin. Yəni baxımlıq cəhətdən o güləşlər də doğrudan büyünlər baxımlıdır. Daha çox gənclər bəlkə də ona bir maraq görsədir. Ona görə bu baxımdan belə çox demək olar ki, bir ilə yaxındır. Yəni bu müzakirələr gedir. Yəni burada da bir onun özündə də çox böyük bir fikir ayrılıqları var idi ki, bunun adı dəyişməsi ilə bağlı. Buna baxmayaraq son nəticədə biz qərara gəldik ki, bunun adını dəyişək. Əlbəttə ki, bizim idmançılar, yəni Fərid Mansurov var, həm Olimpiya çempionudur, 2 dəfə dünya çempionudur. Namiq abdur. Yəni var idmançılarımız az üçün. Mən hesab edirəm, yaxın vaxtlar onları biz nail olacaq, onlar orada öz layiqli yerlərini tutacaq.